dəstəmaz məsələsi ilə bağlı bir məqam açıqlayaq. Deməli, dəstəmaz alanda yenə də o strantın bağlanması problem olaraq qalıb. Nə zaman bağlaya bilərsin? Birincisi, əgər şəxs yerin düzgün tapa bilmirsə, əlin ələ kranta vurmasın. Məhz çəksin, sonra bağlasın. Müəyyən qədər su axacaq, Allah Taala onu bizi için keçər, bağışlayır. Yox, əgər bir nəfər qənaət eləmək istəyirsə, deməli, sağ qolun yudu, sağ qolun yudu bir dəfə, iki dəfə, indi krantı bağlamaq məsələsinə gəlirəm. Sol qolun da elə bir dəfə yudu, məsələn, salsın krantın altına, istatdı, su götürdü, bir dəfəsini yudu, bir dəfəsini yudu. İndi ikinci dəfə ki, qolun ki, yuyacaq, əlin salsın krantın altına, yumamış suyu qoluna tökməmiş, sol əli ilə krantı bağlasın, dirsəyindən, ikinci dəfədirsə dirsəyin içi olacaq. Dirsəyin içindən suyu tökəcək və barmaqlarının ucuna qədər yuyacaq. Başına məhz çəkəcək, ayaqlarına məhz çəkəcək, bununla da bu bəladan xilas olacaq. Salavat.